play 95 for me? How do you start? That's what we were curious about. He'll show you. Why don't you start from the beginning? It was about 15 years ago when a friend of mine introduced me to the music of Alim. I realized immediately that there was a quality there that I'd never heard before from a singer. Elə ki biz başladıq məşqə, mən inanmırdım ki eləncəsinə bir yaxşılıqlar çıxsın. Ağırlıq ondan oldu ki, mən məsələn bir mahnıda axırıncı kupletdə məsələn nəqarət yerində bir dəfə, iki dəfə deyirəm. Nəfəsi harda istəsəm alıram. Yəni orada azalam. Amma burada məsələn birin biz məşq eləmiş, onlar nota yazıblar. İki dəfə, yəni iki dəfə deməliyəm. Öz nəticəsini verdi. Biz ağacları əkdik, çiçəkləri əkdik. İndi onun bar verməsi, yəni yenə onlarla bizdən asılıdır. Gözlərin aldı mən, kəməndə saldı mənə. Gitmə, gəl, gözəl yar, gitmə, gitmə. پوزیشن است اوریجینال است فقط خواستم که از هر منطقه افغانستان امو اوایش امو ساوندش بتونم دیمی پیس خود گنجایش بدم I started playing string quartets when I was 12. I remember one day, you know, as a young teenager, looking at the map of the world and realizing that the only string quartet music that I'd ever played was written by men that lived in the same city, Vienna, Austria. So
برای کرونوس میوزیک نوشته کردم. میخواستم که یک چیز باشه که نگه از پیتش زیاد باشه. چی باید کنیم؟ قسمت آخر میوزیک مثلا Every time we enter into a new relationship with a musician, there is kind of a moment when you sense things becoming whole.